10 dekabrda ictimai fəal Rüstəm İsmail Bəylinin apellyasiya məhkəməsi keçirilib. Məhkəmə açıq olsa da, sadəcə ailə üzvlərinin iştirakına icazə verilib. Rüstəmə dəstək məqsədi ilə gələnlər isə məhkəmə zalına buraxılmayıb. 1 dekabr aksiyası ilə bağlıdır ki, Rüstəm orada iştirak etmədiyi təqdirdə onu aksiya iştirakçısı kimi qələmə verib, ona 30 sutka inzibati həbs cəzası seçiblər. Bu cəzanın ədalətsiz olduğunu hesab edirik və belə deyək, dövlətin gənclərə qarşı, belə deyək, gənc fikrə qarşı olan münasibətini göstərir əslində bu cəza. Bugün gənc dostumuz Rüstəm İsmail Bəylinin həbsinə bağlı gəlmişik. Yəni Rüstəm aksiyanın iştirakçısı deyil idi. Bununla bağlı hətta aksiyanın rəsmi bitdiyi vaxtdan da sonra həbs olunubdu. Və baxmayaraq ki, vaksini də var idi, durduq yerə uşağa 30 sutka veriblər və bunu məqsəd ediblər ki, onu universitetdən xaric eləsinlər. Biz də bura onu dəstək üçün gəlmişik. Məhkəmə Rüstəm İsmail Bəylinin tələbini qəbul etməyib. Özü çıxış elədi Rüstəm, bildirdi ki, məni haqsız yerə həbs ediblər, mən universitetdə olmuşam həmin vaxt. Və hamının bildiyi faktları dedi, Elsin mənimlə çıxış elədi və Elsin Sadıqov vəkil. Və bildirdi ki, bu adam eyni vaxtda iki yerdə ola bilməzdi. Yəni, 15-30-da adam universiteti tərk edib və 15-10-da fəvarlər meydanı tutulub, bu absurddur. Sonra o əsaslandırmayı elədi ki, nəyə görə, məsələn, 8 noyabrda zəfər yürüşündə COVID yayılmır, futbol oyunlarında COVID yayılmır, amma hökumətin xoşu gəlməyən bir aksiya olanda orada COVID yayılır və iştirakçılar karantin pozulması qaydalarına görə saxlanılırlar. Sonra hakim belə deyək də, öz-özüyünə müşavirəyə getdi, məşvərət eləməyə və 2 dəqiqədən sonra gəldi ki, cəza müddətinin saatında fərq eləyəndi. Yəni, dekabrın 1-i ayın 16-sından, saat 16-dan hesablanırdı bunun həbsi 1 ay müddətinə. İndi hesablanacaq 15-10-dan. Yəni, həbs müddəti Rüstəmin 50 dəqiqə azaldıldı. Rüstəm İsmail Bəyli 1 dekabrda Fəvvarələr Meydanında Salih Rüstəmliyə azadlıq tələbi ilə keçirilən aksiyadan sonra saxlanılmışdı. Rüstəm aksiya iştirakçısı olmadığı halda saxlanılıb.